Rusiya parlamentarilərinin Azərbaycana səfəri Rusiyalı sülh məramlıların işi ilə tanış olmaq və Azərbaycanlı tərəfdaşlarla diyalog qurmaq məqsədi daşıyır. Bu barədə Rusiya Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markov Rusiyanın Milli Xəbər Xidməti İnformasiya Agentliyinin mətbuat mərkəzində təşkil olunan Rusiyalı parlamentarilərin Dağlıq Qarabağa ilk səfəri mövzusunda Moskva-Bakı telekörpüsünün girişi zamanı bildirib. O, qeyd edib ki, Rusiyanın vasitəçiliyi ilə Azərbaycan və Ermənistan arasında 2020-ci ilin noyabrında imzalanan bəyanata riayət olunur. Hər şey plan üzrə gedir. Qarabağda işğaldan azad olunmuş ərazilərin bərpasının gelişində yaranan problemlərdən danışarkən ekspert, erməni tərəfinin minalanmış sahələrin xəritəsini təqdim etməsinin zəruri olmasını qeyd edib. Markov deyib. Start. Dinc əhali və əskərlər ölür. Minalanmış sahələrin xəritəsinin təqdim edilməsi bugün erməni tərəfinə başlıca tələbdir. Əgər insanlar minaları elə-belə səpələyiblərsə, və xəritə tərtib etməyiblərsə, mahiyyətcə bu hərbi cinayətdir. Statın sonu. Ekspertin fikrincə, ikinci problem erməni millətçiləri tərəfindən törədilə biləcək terror aktları təhlükəsidir. İfrat millətçi qruplaşmalar sülh sazişləri ilə razı deyirlər. Daşnaq sütun və SREV terror təşkilatları terror aktlarının keçirilməsində böyük təcrübəyə malikdirlər. Markovun sözlərinə görə, bugün ən vacib məsələ işğaldan azad edilmiş ərazilərdə kommunikasiyaların yenidən işə salınmasıdır. Azərbaycan Prezidenti İlham Əliyev regionun iqtisadi baxımdan dirçəldilməsi üçün 20 qiyaslı plan tərtib edib. Bunun üçün kommunikasiyaların bərpası vacibdir. O, qeyd edib ki, Rusiya və Azərbaycan strateji tərəfdaşdılar və əsas məsələlər üzrə daim dialogda olurlar. Bəzi qüvvələr indi də Rusiyanın Azərbaycan və Türkiyə ilə münasibətlərini pozmağa səy göstərirlər. Onlar ümid edirlər ki, Ruslar Qarabağa gedərək bu regionda ermənilərin maraqlarını qoruyacaqlar. Bu, sülh razılaşmalarına böyük təhlükədir deyə Markov əlavə edib.